Ailə daxili münaqişələr, məişət problemləri, anlayışlı olmağın çətinlikləri və arzu olunmaz nəticələr. Sonu bəzən kriminal hadisələrə qədər gedib çıxan məişət problemi bütün cəmiyyətlər üçün xarakterikdir. Əməkdaşımız Bətura Nəbiyeva danışacaq. Gürcüstanın Marneylu rayında doğulan 29 yaşlı Ayda Güləskərova həyatın acı və sərt üzünü uşaqlıqdan görüb. 7 yaşında onu gətirib paytaxtdakı uşaq evlərindən birinə veriblər. Valideynləri haqqında heç bir məlumatı yoxdur bugünə qədər də. 13 yaşa qədər uşaq evində qalan bu xanım sonra oradan qaçır və 2 günə tanış olduğu bir oğlanla ailə qurur və 4 övlad anası olur. Əri tərəfindən təhqirə və təzyiqə məruz qalan Ayda Gül dözə bilmir və ayrılmaq qərarı verir. Gördü, nə bilim, yaşlığına boğurdu məni, boğazımda izlərdi qalıb. Çox zülümlər eləyib, qolumu qırıb ayağın altda, bu qollarım, bir də bu qollarım, yəni çox zülüm çəkmişəm. Kimliyini sübut edən sənətləri olmayan Aydəgülün əzabları bununla da bitmir. Ərindən ayrıldıqdan sonra uşaqları əlindən alınır, özü isə küçəyə atılır. O, daha bir ailə qurur, bu ailə də uğursuz olur. Uğurluq üstündə yaxalanan ərindən ona bir oğul övladı və göz yaşından başqa heç nə qalmır. Küçələrdə gecəliyən Aydəgül sığınacağa üst tutur. Gəlib gedənim yoxdur, sənətlərim heç, mən bir deyəm havadayam, yəni sənətlərim heç yoxdur, istəyərdim elə sənətlərim olsun. Gedəm mən öz vətənimə, uşaqlarımı alam gedəm, ya da burada qalam. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində bir araya gələnlər də məişət zorakılığından zərər çəkən insanlar və onlara edilən köməkliyin mümkün variantlarından danışdılar. Nazir Səlim Müslümov məişət zorakılığına məruz qalan insanlara sosial xidmətlər göstərilməsi üçün akreditasiya olunmuş qeyri-dövlət yardım mərkəzlərinə attestatlar təqdim etdi və belə mərkəzlərin bölgələrdə də yaradılmasının vacibliyini vurguladı. Məişət zorakılığı qurbanları 2 aydan 3 aya qədər həmin təşkilatların yaradacağı sığınacaqlarda qala bilərlər. Uşaqlar belə sığınacaqlara düşdükdə dərhal həmin mərkəzlər bunlar barədə müvafiq məlumatı həm yerli qəyyumluq təşkilatlarına, həm uşaqlara yardım üzrə komissiyalara, həm də ailə qadın uşaq problemləri dövlət komitəsinə təqdim etməlidirlər. Attestat almış 4 qeyri-dövlət mərkəzinin vəzifələrinin öhdəsindən layiqincə gələcəklərinə əminliyini bildirən Səlim Müslümov, mərkəzlərin həm də zorakılığı yaradan səbəblərin də aradan qaldırılmasına yardım edəcəyini söylədi. Bətura Nəbiyeva, İlnur Abbasov, Space.